Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Yasamal rayonu Əsəd Əhmədov küçəsində çox mərtəbəli yaşayış binasındakı mənzildə yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən verilən xəbərə görə məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Xüsusi Riskli Xilas Etmə Xidmətinin Müvafiq Xilas Etmə Qüvvələri çağırış üzrə cəlb olunub. Mənzildə baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyinin Yanğından Mühafizə Bölmələri tərəfindən söndürülüb.